Görüşen mi? Ne böyle normal. Bu videoda gördüğümüz yerlenteden son düşen kazanır. Ben düşmeyeceğim, ben burada kalayım. Yerlenir. Yerlenir. Siyah, yarış başladı, yerlen. Ayağı buz yere dermesin. Ya ya, bir yüzeyle tenzim olmuş. Düşme. Saklasın düşürsün. Ya sonra da bana tenzimliyim. Aysa, git. Gittim. Aysa. Uşaklar. Yok, alınmadım. Bela. Şöyle demir, bana bakın. Uşakları deyirəm. Yerlənçəkdən düşən ucuzur. Ayağı yerə dəyən ucuzur. Yerlənçək qırılsa ucuzur. Getcə görəvlər çətinləşir. Sən düzəltirsən, yerlənçək biz nə olur? Hərə bizə 3 dənə ip gedib. Hə, ayıb. Aysa, hamısı da bərkdir. İndi ağac qırılsa, köşkdən çıxsa, yəni mənlik deyil də. Yəni, mən ucuzuram. Uduş 10 manat, hərə bizə nə qədər düşəcək? Hərə bizə 5.50. Sizə 1 saat vaxt verirəm, 1 saatdən sonra ikiniz də qazanmayacaq. Siz bu oyunda bir nəfər qazanmalısınız. Ama ikiniz de uzunsunuz bir saatte. Yani ikiniz de düşüyoruz bir saatin içinde. Ben galip geldim. Başladı. Ha? Ha, istiyorsan yıkıl. Ya ben ayağımı yerlendirem özüm. Ya. Ben de şey uzun. Ha. Bruh. Düş. Dəyi son getdi, bana dəyi son getdi. Dəyidi, dəyidi. Şahla, bu yeni hakimimiz adını düşürdü. Ay, oğlum, kurban olum, hə. Deməli, hakimdir. Ben şimdi uduzdum, çıxıram. Bu indi uddu, uduzdu. Bir görürüm, sən yalvarır. Bu oyunu bir bırakın. Şah, saldın. Təxilə. Düş. Uşaq elə bir getdi o dünyada. Bura, bura deyil. Ağla, dəyir 2 saat doğana da fikir vermirsiniz. Hakim sənsin, daha mən döyləm ha. Ha, Ayxan, bab, axırıncı şansın da, dəydin getdin da. Dur. Fərid, bu oyunu qırılıb düşən düş. 12 dəqiqə vaxt keçir. Sən vaxtı verdim, bak, sən bir dənə söz deyəcəm sən. Nə? Yedəmə çöy. Səbəbin də, dəyindən... Çünki o çıxdısa, mən udmalıyam, daha mən axıra gələyəm. Dedim ki, bir saat ərzində belə olacaq, qaydın başlığında sənə göstərdim. Ya, nə çıxdı, bana cücə zar deyirəm. Ben bana cücə zar deyirəm. Sende de 40 defa ayağı dəydi, onu bildim ben. At otla diyor. Ne at da, et torpağdır. Senin başın sürünür ya yerine, dəyirsən da sat seni dövdüm. Yok, benim değil. Bahçenin ağzı toz tutup deyir ki, dəyməmişəm. Dəyməmənəm sana. Ayxan, bak bu sefer toxunsan yerə. Hə? Dəyməmənə dəyməmənəm sana, sen benim işi olsa tutun. 16 dəqiqə keçib. O baba. Ay, şöyleler var. Hə. Şaba, 35 dəqiqə vaxtım qalıb ayxa. Hakim, bayaq ayağı dəydi amma mən başda bildirmişdim ki, yarım saata qədər gəlib dəymə. Mən də onda şey dəymişdim, deməyin yaşaydır. Sənin başın dəymişdi. Belin başın dəymişdi. Sağ olun, vallahi haqsız, Allah andır. Ayda. Qayıtda da bir dəqiqə yoxdur, şey demişsən. Bu əgər tutmuşsa ona şey eləməlidir. Ayo, yarım saatda sonra ayağı dəysə, bak həqiqə ayağı... Yarım saate kadar ayağı dersen ucuz olur. Dememsem onu eğlensin. Ama eğlensin dedim, onu ben de bilmirdim. Hakim öyle karar çıxardırsa. Şaba hakim de istediğin şeyi diyebilir. Hakim bana salırsan. Dedi ayağı dedin ucuz de. Bir şahsa ver. Onu niye, o söz niye dedin? Hele böyle murta dedi ki başa düşer. Hadi murta düz değil. Korkutucu sözler. Ben onu temassız düşürtmeliyim. Ben onu temassız düşürtmeliyim. Davay tez ele geç. Allah'ın anlasın sen atıl edin. Ayha demeli uşaqlar. Yarım saatten sonra olacak. Stol bazalaşacak. Yerlense, yani yerlenmen biraz artacak. 15 dakika kalmış ise ipe çekeceksin. Yani tahta kalmadı. Yüceysen kuruk vuratsan ağacda yerlenmeyle. Sen bu çıkaltıkların olması yakışmış şahsın. Şahla, burada bir tane ben demirəm. Ne demek istedim ben bu dakika? Bak bilir içinde. Sen çıkaltıkları veriyorsun. Olur. Arka. Sen bayram günü bir dakika hürmet arz olayım. Akşam gelsin. Kıyafet. Biliriz ki Ramazan bayramının sonlarına çatırıq. Çatmamış hələm 2 gün var. Ayxan, düşməzsən yerə. Yox.
O da sağ çıxdı. Yəni həmən gün izləyə bilərsiniz. Hə, uşaqlar, yəni Ramazan gününün həmən gündə izləyə bilərsiniz, ondan bir həftə sonra da izləyə bilərsiniz. Yəni biz Ramazan bayramında çəkirik. Hindistan sizin bayramınızı təbrik edirəm. Allah oruç tutanların hamısını qəbul eləsin belə deyək. Amin. Amin inşallah. 05. 05. 05. Hə, indi düş yerə. Düş. Düş tez elə. Taşı yeri düzdür. Taşı, taşı. Atırsın, istirahat edin. Ya istirahat edin. Min. Min, gel. Orada. Yavaş, kes. İstandı mı? İndi, indi. Yavaş yerleşme tuzursan. Bana normal beğense kaydıdan da istirahat edin. Şu. Ne? İstan. Ha? Ay pala. Söyle, söyle. Siyah, siyah. İlk oyundur ki, mən sevinirəm, çünki ucuzmusun. İlk o, ilk video... Açıq eləm sənə. Ay, o düz deyir. Hakim mən döyüldüm. Mən vurmamışam. Hakim mən döyüldüm, çünki hakim gördüyünüz üçün... Hakim budur. Yox, sən açıq. Hakim Allah. Bu günlük bu qədər, kanalımıza abunə olmağı unutmayın. Elə bir, nə bilim, çolpaları yarışdırmaq üçün... Sən mən sənə tutsam. 30 manat olur. Neyse şahla, sağ olun, salamat kalın.